Xoş gördük əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının dəyərli izləyiciləri, hər birinizi bir daha siyasi baxış verilişində salamlayıram. Əziz tamaşaçılar, hər zaman olduğu kimi bugün də günün aktual mövzularına toxunacaq. Belə ki, əziz tamaşaçılar, 27 sentyabr anım günü ərəfəsindəyik. Azərbaycanın haqqı ədaləti bərpa etdiyi bu tarix 30 illik işğal dövrünün reallıqlarının aydın mənzərəsini yaradır. Bugün zəfər yolumuza nəzər salacaq. Təbii ki, studiyamızın qonağı ilə Milli Məclis Təbii Ehtiyatlar, Ekologiya və Energetika Komitəsinin sədri deputat Sadiq Qurbanovdur. Sadiq mən, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Xoş gördük, mən də hamınızı salamlayıram. Sadiq müəllim, elə əvvəldə də qeyd etdiyimiz kimi 27 sentyabra artıq sayılı günlər qalıb, hansı ki bu tariximizə qızıl hərflərlə yazılmış bir gündür və qələbəmizin başlanğıcı deməkdir. Mən istərdim sizinlə birlikdə ilk olaraq zəfər yolumuza bir nəzər yetirək, daha sonra digər detallara toxunacaq. Çox təşəkkür edirəm studiya dəvət etdiyiniz üçün. Bəli, doğrudan da bizim sayılı günlərimiz qalıb zəfərə aparan yolun qeyd eləməyə, artıq biz yolu başa çatdırmışıq bu zəfər yolunu. Amma təbii ki, bu zəfər asanlıqla başa gəlmədi. Elə ilk günlərdən, ilk dəqiqələrdən bizim şəhidlərimiz oldu bu studiyadan. Bu şəhidlərimizin xatirəsini dərin hörmətlə anıraq və onlara Allahdan rəhmət diləyirik və bizim şəhidlərimiz qanı bahasına bu zəfərə gidən yolun sona çatdırdı. Artıq Azərbaycan qalib bir ölkə oldu. Təbii ki, zəfərə gidən yol yalnız həmən gündən başlamadı. Zəfərə gidən yol 1993-cü ildən Heydər Əliyevin hakimiyyətə gəlişi ilə başladı. Və ilk günlərdən dövlətçiliyin dağılmaqdan xilas edən Heydər Əliyev 1994-cü ilin 20 bilirsiniz, sentyabrında neft əsrin müqaviləsini bağladı və əsrin müqaviləsində nəticəsində Azərbaycanın siyasi maraqları təmin etdi bu ölkədə, iri dövlətlərin maraqlarının belə deyək ki, toqquşdurulması və balanslaşdırılması prosesini apardı və 96-cı ildə qədər bilirsiniz, çoxlu sayda ölkəmizdə təhdidlər oldu, Azərbaycanda terror hadisələrinə cəhdlər oldu, hətta törədildi də Azərbaycan siyasilərinə qarşı terror aktları törədildi. 96-cı ildən başlayaraq ikinci bir mərhələ olaraq artıq sabitliyə qədəm qoyuldu, ölkədə sabitliyin yaranması prosesi möhkəmləndi və 99-cu ildən sonra bizim kontraktımızdan belə deyək ki, əldə etdiyimiz gəlirlər neft fonduna toplandı. Neft fondunda bu vəsaitlər Azərbaycanın inkişafına və bugünkü zəfərə qədər gəldiyimiz yola xidmət etdi. Bax, zəfərə gidən yolu biz məhz Heydər Əliyevin hakimiyyətə, ümumili liderimizin, ulu öndərimizin hakimiyyətə gəlişi ilə qeyd etməyimiz heç də təsadüfü deyil. Təbii ki, bu dövr ərzində yeni dövrün gəncləri yetişdi. Yeni dövrün 2003-cü ildən sonra isə cənab prezidentimiz İlham Əliyevin rəhbərliyi altında böyüyən uşaqlar, onun Azərbaycan xalqı ilə bircə əlbir olaraq yetişdirdiyi bu gənclər və bu zəfər yolunu başa çatdırdı və Azərbaycanı dünya dövlətləri arasında, Azərbaycanı beynəlxalq aləmdə nüfuzunun qalxmasına və 200 illik bizim əksimizə olan ənənənin, torpaqlarımızın itirilməsinin qarşısını aldı və eyni zamanda 30 illik torpaq həsrətinə də son qoydu. Sadiq müəllim, çox düzgün buyurdunuz ki, həqiqətən də 30 illik niskilimizə son qoyuldu və bugün Azərbaycan belə deyək ki, diktə edən tərəfdir. Ümumiyyətlə, necə düşünürsünüz? Bu zəfərimizlə biz regionda və dünyada hansı reallıqları yaratdıq və biz dünyaya, düşmənə, onun havadarlarına hansı mesajları vermiş olduq? Bilirsiniz, 30 il ərzində yəni Azərbaycan dövləti bütün vasitələrdən istifadə etdi ki, qan tökülməsin. Yəni, biz dünya tarixinə fikir versək, ümumiyyətlə türkün tarixinə baxsaq, türklər heç bir zaman qan tökməklə tərəfdar olmayıblar. Amma bəzən məcbur qalıb qan tökürlər. Və biz o xalqın nümayəndələri olaraq, bu millətin nümayəndələri olaraq
30 il ərzində də baxmayaraq ki, vəhşilərin bizim Xocalı qətliamı törətdilər, bizim insanlarımıza qarşı nə qədər vəhşi işlər törətdilər, amma 30 il ərzində bu sülh yolu ilə məsələnin həllinə çalışdıq. Yəqin o yadınızdadır, Lissabon samitində ulu öndərimizin qaldırdığı məsələlər, əldə etdiyi uğurlar və sonraki dövrlərdə cənab prezidentimizin dünyanın bütün belə ki, sferalarında elan etməsi ki, biz istəyirik ki, torpaqlarımızı azad edəsiz, amma sülh yolu ilə, qan tökmədən. Lakin qarşı tərəf artıq kifayət qədər belə deyək ki, özünə arxayınlaşmışdı. Bir imic formalaşdırmağa başlamışdı ki, bunlar nədim, qədim xalqdılar, bunlar məğrur bir xalqdılar və bunları yenilməz bir xalqdılar. Yəni bu qədimdən bunlar bu yolu keçirdilər. Amma bu bütün bu mifi Azərbaycan ordusu dağıldı, çünki məcbur qaldı Azərbaycan buna. Çünki mən sizə bir şey xatırladım, əgər elə bu həmin birliyin ərəfəsindəyik, cənab prezidentimiz BMT-nin baş assambleyasının iclasına 75-ci sesiyasında çıxışı zamanı bir məsələ ilə bağlı dedi ki, yəni təqribən belə bir söylədi, Azərbaycanı bu Ermənistan məcbur edəcək ki, öz torpaqlarını müharibə yolu ilə alsın. Bunu dayandırın. Bunlar artıq nəinki Azərbaycanın işğalda saxladığı torpaqları saxlamaq istəyir. Yeni torpaq iddiasındadırlar. Bunlar Azərbaycanı hədələyirlər. Mingəçevirdə su anbarını dağıtmaqla, digər məsələlərlə nə bilim hədələyirlər. Bunun qarşısını alın. Beynəlxalq istimaiyyətə BMT tribunasından müraciət etdi. Müraciətin də kökündə də deyib sadadıqlarımız problemləri qoydu və onların ekoloji problemləri törətdiyini, Azərbaycanın torpaqlarında üstədiyi hərəkətləri etdiyini xatırlatdı və bunu durdurmağı xahiş etdi. Əgər durdurulmazsa, adekvat cavab olacağını söyləmişdi. Lakin görsənir ki, onlar cənab prezidentimizin bu onlara göndərdiyi mesajlardan nəticə çıxartmadılar. İndi sizin sualınızda ki, Azərbaycan nə mesaj verdi dünyaya? Bax, o mesaj verdi ki, biz sülh tərəfdarı idik, sülh tərəfdarıyıq və kimsə Azərbaycana qarşı bir daha başqa niyyətdə olarsa, bax, belə layiqli cavabını alacaqdır. Bax, mesaj bundan ibarətdir. Azərbaycanın güclü olduğunu, Azərbaycanın potensialının hansı səviyyədə olduğunu, intellektinin ortalığa qoydu. Bugün o dronlarla istifadə eləmək, yeni texnologiyaları mənimsəmək, doğrudan da bizim insan kapitalının nə qədər dəyərli olduğunu ortalığa qoydu. Yəni, biz başqa neft ölkələrindən fərqli olaraq, biz neft kapitalımızı insan kapitalına çevirə bildik. Biz elmimizlə iqtisadiyyatımızı birləşdirə bildik. Bax, bütün bunlar hamısı dünyaya bir mesaj oldu. Bizim necə bir alicənab xalq öz yerini bilən, öz hüquqlarını qoruyan bir xalq olduğunu ortalığa qoydu. İkinci, belə bir mesaj bu verdi ki, əgər BMT öz qərarlarını bu boyda dünyanı birləşdirən ölkələr ki var, bunların sayını siz məndən yaxşı bilirsiniz. Əgər bunlar qərarlarını hörmət edə bilmirsə, beynəlxalq qərarlara, beynəlxalq qanunlara hörmət mesajı verir ki, bax, belə hörmət eləmək lazımdır. Bütün bunlar hamısı bu mesajların tərkib hissəsidir. Sədiq müəllim, siz elə ölkə başçı Cənab İlham Əliyevin BMT-nin Baş Assambleyasının 75-ci sesiyasındakı çıxışından söhbət etdiniz. Yeri gəlmişkən, elə bu günlərdə ölkə başçısı BMT Baş Assambleyasının 76-cı sesiyasında da çıxış etdi və çox ətraflı bir çıxış idi. Həqiqətən də qürur verici bir çıxış idi. Çünki bugün ölkə başçısının çıxışı bir qalib ordunun sərkərdəsinin çıxışı idi və yeri gəlmişkən burada da yenə ölkə başçısı sərhədlərimizin tanınması ümumiyyətlə bir çox mesajlar səsləndirdi. Bu sesiyadakı çıxışı barəsində nə söyləyə bilərsiniz? Biz nə qədər fəxr eləsək azdır cənab prezidentimizin beynəlxalq aləmdəki çıxışları ilə, onun məntiqi ilə, möhkəm məntiqi ilə elə bütün formatlarda istər bilirsiniz Avropa Parlament Assambleyasında o vaxtı təmsil olunduğu zamanı cənab prezidentimizin çıxışları istər yəni Azərbaycan reallıqlarının həqiqətlərini çatdırmaq. Sonrakı dövrlərdə Azərbaycanın həqiqətlərini
gözlərinin içinə diş deməklə, Azərbaycanın maraqlarını qorumaqla yəni, bu çıxışları etmişdi. Müharibə dövründəki çıxışları tamam başqa bir necə deyim, dünya politologiya tarixinə yazılacaq çıxışları idi. Onlar o çıxışlar ki, məntiqə əsaslarla bütün media vasitəsilə bütün dünya dövlətlərinin jurnalistlərini susturdu. Ona qarşı olan o ittihamları çox səbirlə, o provokasyon sualları belə elə bir istiqamətdə özlərinə yönəltdi. Əks suallar verməklə bəzi hallarda onları deyim, şok vəziyyətinə saldı. Dünya belə bir siyasi lider görməyib. Hər hansı bir siyasi liderin özünə məxsus keyfiyyətləri var. Kimisə öz dövlətinin tarixini gözəl bilər, kimisi beynəlxalq münasibətlər sistemində belə deyək ki, layiqli yeri ola bilər. Amma həm öz ölkəsinin tarixini biləsin, həm beynəlxalq münasibətlər sistemində mövcud hər saat baş verən hadisəni uyğun dəyərləndirmək qabiliyyətin olsun, təhlilin olsun. Belə bir lider, mən deyərdim ki, çox belə açıq da deyirəm, yoxdur, olmayıb. Yəqin ki, bundan sonra da inanmıram ki, olsun. Və 75-ci sesiyadakı çıxışından sonra, bugün 76-cı BMT sesiyasındakı çıxışı yeni bir, bəli, çox doğru bürsünüz, zəhər çalmış bir dövlətin nümayəndəsi kimi qürurla və yeni mesajlar verdi. Bu mesajlar birinci mesajdan dərs çıxartmayanlar üçün yeni bir dərsin təkrarı idi. Necə ki, o belə biraz analogiya bəlkə doğru alınmır. Dərsini bilməyən uşaqlara bir də deyirlər ki, get sabah dərsi səndən soruşacağım. Bugün də yeni reallıqlarla onların qarşısında çıxış elədi. Azərbaycanın iqtisadiyyatına, ekologiyasına, suyun çirkləndirilməsindən tutmuş, sərhədlərin qorunmasından tutmuş. Yəni, cənab prezidentimizin çıxışı eyni zamanda digər dövlətlər üçün, yəni region ölkələri üçün yeni imkanların olduğunu dilə gətirdi. Biz artıq müharibə dövrü başa çatmışdır. Müharibə bitmişdir. Azərbaycan torpaqlarını belə deyək ki, əldə edibdir. Amma bundan sonra qalır artıq bir çox məsələlər. Bir adama sual verərlər ki, bax, bu torpaqların sərhədlər müəyyənləşməsi, sizin sərhədiniz haradadır, bizim sərhədimiz haradadır, biz nəyi qorumalıyıq? Bax, bu proses baş verməlidir. Və yaxud da ki, Ermənistanı müdafiə edən ölkələr, siz hara qədərin onların yanında durmaq istəyirsiniz, haranı tanıyırsınız, hansı sərhəddə tanıyırsınız ki, siz o sərhəddə qədər onu belə deyək ki, müdafiə etməlisiniz. Cənab prezidentimiz açıq şəkildə o bəyanatları ilə, yenə deyirəm, çox qürur verici bir nitqi ilə, eyni zamanda heç narahatçılıq doğurmadan, sadəcə onun narahatçılığı bir daha hadisələrin başqa fonda məcraya yönəlməməsi üçün idi ki, yəni yenidən artıq nə qan tökülsün, yenidən artıq nəsə başqa problemləri olmasın, ağıllı varını başlarına yıxsınlar, həm region ölkələri bizi istəyənlər, istəməyənlər, dəxlisi yoxdur, bir baxsınlar, görsünlər ki, bugünkü dünyanın reallığı haradadır. Cənab prezidentimiz BMT-nin 76-cı sesiyasında yalnız Azərbaycana aid olan maraqlardan çıxış etmədi. Regionun marağından çıxış etdi. Region ölkələrinin əhalisinin təhlükəsizliyi, onların inkişafı, iqtisadi inkişafı üçün belə deyək ki, bir mesajlar verdi ki, biz formatı da dedi ki, bax, bu formatda da ola bilər. Digər məsələlər Azərbaycanın yerləşdiyi və digər region ölkələri ilə birlikdə çoxlu sayda hədəflər ortalığa qoyub nail olmaq olar. Bu da bütün regionun əhalisi üçün belə deyək, müsbət təsir olacaqdır. Ona görə də mən bir daha bu studiyadan deyirəm, qürur duydum cənab prezidentimlə, onun nitqi ilə, onun o ingilis dilindəki, o dildə belə necə deyim axı, çox əzəmətli, əzəmətli səlis çıxışı ilə qürur, nə qədər qürur duysaq yenə də azdır. Sadiq müəllim, istərdim sonda torpaqlarımızda, işğaldan azad olunmuş torpaqlarımızdakı bərpa quruculuq işlərindən danışaq. Bilirik ki, elə Şuşamızda aparılan bərpa quruculuq işləri bütün dünyanın nəzər nöqtəsindədir. Ümumiyyətlə, bugün gedən proseslərlə bağlı siz hansı fikirdəsiniz, necə dəyərləndirmə aparardınız? Biz torpaqlarımızı artıq, bayaq dediyimiz ki, işğaldan azad etdik, biz düşməni yerinə oturtduq.
düşmən indi hələ öz hayındadır. Biz nə işlə məşğuluq? Biz quruculuq işləriylə məşğuluq. Yəni çox sürətli şəkildə. Dünya praktikasında bəlkə siz də bir baxarsınız, internetdə məkə araşdırma verəsiniz ki, bir neçə ay ərzində dünyada beynəlxalq aeroport tikən ikinci bir dövlət vardı. Mən inanmıram olsun. Və nəinki qısa bir il tamam olmayıb hələ. Yəni bu müharibə zəfərdən hələ bir ilinə hələ bir də var. Yəni bilirsiniz onu noyabra qədər bizim vaxtımız var ki, biz orada deyək ki, artıq il tamam oldu, bir illikdir. Bütün işğaldan azad olunmuş o bizi maneçilik törədən faktorlar da var. Minalar var, digər məsələlər var, çox var. Amma minadan təmizlənmiş ərazilərdə siz baxın, nə iş görür? Müharibənin birinci işğaldan azad olunmuş ərazilərdə hətta əskərlərimiz ekolojiyanın bərpası üçün orada keçən illəri belə deyək ki, ağaçların toxumlarını əkirdilər, qozaları bastırırdılar, yerə ki, o meşələri ki, qırıblar, təbii ehtiyatlarımızı talayıblar. Azərbaycan ordusu öz torpaqlarını silahla aldı, hətta orada ola-ola öz torpağını əkib becərməklə məşğul idi. Onların gözəlləşdirməklə, onları o minalardan təmizlənəcək əvvəl-axır bunların hamısı. Və gəlirəm Şuşaya, dünyanın gözü olan Şuşaya, nəinki Azərbaycanın, dünyanın gözü olan Şuşaya, yerləşməsinə görə bəlkə də dünyada tayı bərabəri olmayan bir məkana. Şuşa bugün dünyanın nəzarətindədir. Və hər kəs çalışır ki, o Şuşada bizim üçün nə qədər əziz olduğunu artıq dünya dövlətləri də bunu bilir. Mədəniyyət beşiyimiz olduğunu dünya dövlətləri bilir. Və həmin o Şuşada ki, onlar zamanında müdafiə etməmişdilər, Azərbaycan torpağı olduğunu dillərinə gətirmirdilər. Bugün onlar o Şuşanın bərpası üçün Azərbaycandan imdad istəyirlər, bunlar da gəlsinlər, bu və ya digər formada iştirak eləsinlər orada. Amma cənab prezidentimiz dedi, bizə dost ölkələrin şirkətləri yalnız bu prosesdə iştirak eləyə bilər. İndi bugün Milli Məclisdə çoxlu müraciətlər olur, gələnlər var xarici ölkələrdən, digər ölkələrdən, amma artıq Azərbaycan öz dostunu, düşmənini tanıyır. Bugün işğaldan azad olunmuş ərazilərimizdə siz təsəvvür eləyin, o zəfər yolunun çəkilməsi, bayaq dediyimiz kimi hava limanının tikilməsi, dövlət orqanlarının inzibati binalarının artıq tikilib təhvil verilməsi, orada artıq turistlər üçün otellərin tikilməsi, orada energetika sahəsində biz Azər Enerji Səhmdar Cəmiyyəti artıq Azər Işıq bir yerdə belə deyək ki, oranın bütünlüklə elektrik təminatının olması, Azərsunun suyun artıq dövlət idarələri ki, olan məlum yerlərə suyun ötürülməsinin təşkili. Necə deyim, hər bir şey onu göstərir ki, bu torpaqların sahibi qayıdıb. Eyni zamanda bu da bir mesajdır. Yəni, bu görülən işlərin özü də bir mesajdır dünya. Azərbaycanın nə qədər qüdrətli olduğunu göstərən bir mesajdır. Baxın, biz müharibə dövründə də biz təsdiq olunmuş bizim büdcəmiz var idi. Azərbaycan dövləti heç bir sosial layihəni təxirə salmadı. Bugün də bütün, bilirsiniz, yenə deyirəm, Allah bütün şəhidlərimizə rəhmət eləsin, onlar nur içində yatsınlar. Şəhidlərimizin ailəsi diqqət qayğısındadır, bütün ailələri. Şəhidlərimizə olan ehtiramın, hörmətin nəticəsidir ki, Azərbaycan xalqı dövləti ilə əl-ələ verib Yaşad fondu və digər fondlar, Qarabağın dirçəliş fondu, digər fondlar vasitəsilə həm Qarabağımızı dirçəldir, eyni zamanda torpağı alan insanların, qanını orada tökmüş insanların ailəsinin yaxşı yaşaması üçün, övladlarının, atasının, anasının yaxşı yaşaması, heç bir, belə deyək ki, sıxıntı çəkməməsi üçün əlindən gələni edirlər. Bu da bir mesajdır. Dünyada ikinci bir belə bir dövlət yoxdur ki, yəni öz torpağı üzründə canını verən şəhidinə bu qədər ehtiramla yanaşsın. Mən əgər bu dediniz ki, sonda bir sual verməsi son olduğu üçün mən də sizə öz dərin təşəkkürümü bildirirəm studiya dəvət etdiyiniz üçün. Bu studiyada birinci dəfədir, inanıram ki, bu birinci dəfə olmayacaq, sonuncu olmayacaq iştirak edərik. Doğma
studiya mənim üçün və kollektiv doğmadı mənim üçün və mən arzu eləyərdim ki, bu proqramların birindən müsahibəni də biz həmin o torpaqlarda belə əyani şəkildə təbiət qoynunda belə necə deyək ki, ürək açıqlığı ilə siz bizdə müsahibə götürəsiniz. Biz də ürəklə cavab verəcəyik. İnşallah. Biz sizə də təşəkkür edirik ki, dəyərli vaxtınızdan ayırıb bugün studiyamızın qonağı olmuşsunuz. Ətraflı müzakirələrə görə də bir daha sizə öz minnətdarlığımızı bildiririk. Çox sağ olun, mən təşəkkür edirəm. Sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, studiyamızın qonağı Milli Məclisin Təbii Ehtiyatlar, Ekologiya və Energetika Komitəsinin sədri deputat Sadiq Qurbanov idi. Sağ olun, gələn görüşlərə dək. Əsas sözünüzdən müğayət olun.